Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bugün mən acılı əzmə hazırlamaq istəyirəm. Acılı əzməni hazırlamanın bir neçə üsulu var. Mən bunu necə hazırlayıram, onu sizinlə paylaşmaq istədim. Bunun üçün mən götürmüşəm acı biber, qırmızı şirin biber, pomidor, xiyar və sarımsaqdan istifadə edəcəm. Əgər siz acı sevmirsinizsə, onu da şirin biberdən istifadə edə bilərsiniz və yaxud az acı biberdən istifadə edə bilərsiniz. İlk öncə mən biberləri ət çəkən maşından keçirdirəm. Biberlərin baş hissəsini və içərisini təmizləyib ət çəkən maşından keçirdim bu şəkildədir. İndi isə xiyarın qabığını soymuşam, pomidorun qabığını soymuşam. Bunları ət çəkən maşından keçirdəcəm. Sarımsağı isə sarımıq əzsaq əzənlə əzəcəm. Pomidoru və xiyarı da bir yerdə ət çəkən maşından keçirtmişəm. Gördüyünüz kimi bunların suyu çıxıb, bu suyu kənara atmaq lazımdır ki, əzməmiz çox sulu olmasın. Biberləri belə bir qaba əlavə etmişəm. İndi isə ora suyunu sıxdığım pomidoru və xiyarı bura əlavə edirəm. Əzilmiş sarımsağı əlavə edirəm. İstiyod. Duz əlavə edirəm. Bir xörək qaşığı zeytun yağı əlavə edirəm. Və bunları yaxşı-yaxşı qarışdırıram. Acılı əzməm hazır oldu. Çox gözəl görünür, həm də çox acı və dadlı olur. Siz istədiyiniz göyərtidən də bura əlavə edə bilərsiniz. Nə isə əlavə edib tərəvəzlərdən və yaxud azalda bilərsiniz. Zövqünüzə baxır. Mən bu şəkildə hazırlayıram, belə də çox yaxşı alınır. Sizi də belə hazırlamağa məsləhət görürəm. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın.